Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Mütəal Allahın adından hər birinizi salamlayırıq. Bu ilin sonuncu cümə günüdür, mübarək günüdür. Bugün münasibətlə hər birinizi təbrik edirik. Evlərimizə saadət dolu, ruzi bolluğu, can sağlığı, ailə saadəti arzu edirik. Eyni zamanda yəqin ki, bu il bizim komitənin, mərkəzin, yəni sonuncu 2019-cu ilin toplantısıdır. Ümid edirik ki, inşallah Allahın lütfü ilə 2020-ci il günahsız həbsdə yatan bizim qardaşlarımızın, əzizlərimizin, ailələrinin son nigarançılıq ili olar inşallah və tezliklə bütün günahsız və saxta ittihamlarla həbsdə olan insanların demək azad olunması diləyi ilə, özə izzətli azadlıq diləyi ilə inşallah bugünkü tədbirimizə başlayırıq. Bugün İnanclılar Hüquqlarının Müdafiə Komitəsi toplantısı olsa da biz ümumilikdə ölkədə siyasi fəaliyyətinə görə, söz ifadə azadlığına görə, peşə fəaliyyətinə görə, inanclı insanların inanc məsələsinə görə bütün həbsdə olan insanlarımızı çalışacaq burada, ətrafında söhbət edək. Bu məsələlərlə əlaqədar bir neçə dəqiqə mən ümumiyyətlə İnanclıların Hüquqları Müdafiə Komitəsi kimi yəni fəaliyyətimizdən də qeydlər edəcəm. Bu komitənin bilirsiniz ki, həm sədrləri var və Ağsaqqal bizim ziyalımız, kinorejissor, dramaturq, senarist, Eldəniz bəy Quliyev, Azərbaycan Ziyalılar Birliyinin sədri. Çox, yəni, nəinki bacarmaq istədiklərimiz, bəlkə də bacara bilmədiklərimizi həyata keçirməsində müstəsna xidməti var. Təşəkkür edirik. Və bu tədbirlərin təbii ki, həmişə də elə ən dəyərli insanları sizlər olmuş ki, daim bizlə, yəni, bu mübarizədə bir yerdəsiniz və bütün bizim toplantılarımızda iştirak edirsiniz. Bugün də zəhmət çəkib vaxt ayırıb gələnlərin hamısına təşəkkür edirik bizim komitə adından və ümid edirik ki, 2020-ci ildə daha səmərəli işləyib, daha yəni birgəlik nümayiş elətdirib, Allahın lütfi ilə bir çox uğurlu işlərə imza ata biləcəyik. Bilirsiniz ki, 2019-cu il əvvəlki illərdən represiya və işgəncə və sifarişli həbslərlə, yəni fərqlənmədi, bir çox yadda qalan hadisələr oldu, bir çox bütün ölkə ictimaiyyətini, bəlkə də dünyada insan haqları, hüquqları ilə məşğul olan beynəlxalq təşkilatların belə çox ciddi diqqətini çəkdi bu ölkəyə. Həbsdə, xanalarda verilən işgəncələr nəticəsində ölənlərin sayı 2019-cu ildə heç də yəni əvvəlki illərdən az olmadı. Eyni zamanda demək, Nardaran işindən sonra ən çox demək, bu günlərim ölkədə həm say baxımından, kütləvilik baxımından, həm də haqsız, ədalətsiz demək, cinayət məsuliyyətinə cəlb olunub, cəza alan Gəncə məhbusları bilirsiniz ki, etap oldu və baxmayaraq ki, hadisə Gəncə şəhərində olmuşdu, amma Bakıda, demək, Sabunçu rayonunda, məhkəmədə və biz çoxlarımız, çox sağ olun, yəni bu məhkəmələrdə iştirak eləmişsiniz, monitoring aparmışsınız, nə qədər ədalətsizlik, nə qədər haqsızlıq olduğunu şahid olmuşsunuz. İndiyə qədər, yəni həbsdə olanlardan bir sıra insanlar həbsdən azad olunublar, amma ədalət bərpa olunmayıb. Yəni, ən azından onların haqsız cəzasına görə onlara hələ ki, bəraət hökmü verilməyib. Sadəcə olaraq bu insanlar gördükləri işgəncələrə və günahsız cəza çəkmələrinə rəğmən bu nisbi azadlıqda olsalar da, təbii ki, onların fiziki və mənəvi aldıqları yəni zərbələr, ziyanlar, yəni ki, uzun müddət davam edəcək. Bizimlə bərabər, komitə ilə bərabər bilirsiniz ki, bizim komitənin həmsədirlər də daxil olmaqla
Repressiya və İşgəncələr Əleyhinə Komitədə də biz bu işimizi davam elətdiririk. Və bizim Avropadakı mühacir həyatı yaşayan insanlarımız da bu işdə bizə dəstəkdirlər. Və ən ağırlı məsələlər, yəni bu ümumilikdə, çünki biz insan haqqı və hüquqi ilə yəni, mübarizə aparırıq, məşğuluq və tərtər hadisələri, tərtər hadisələrinin hətta məhkəmə hökmü ilə tanış olanda, artıq məhkəmənin qətnaməsidir, adam hansı ölkədə yaşadığını təsəvvürünə gətirə bilmir. Yəni, bu qədərmi insanın insana qarşı, yəni, bəşər tarixində bəlkə də görünməmiş, misilsiz, amansız, özü bu məhkəmənin qətnaməsində yazılan sözlərdir, amansız, müdafiəsiz insanlara ağla gəlməyən işgəncələr, inanın ki, mən onu dilimə gətirə bilmirəm, onlar nələr ediblər orada. Yəni, bütün bunlar 2019-cu ilin ən, belə deyim ki, insanlığa qarşı olan cinayətlərin epizodlarıdır, bir hissələridir. Biz bunu ancaq sözlə ifadə edirik. Amma o gəncə məhbuslarına olmayan bir şeyi boyunlarına qoymaqdan ötürü, onların demək olar ki, bugünlərin əksəriyyətinin çox ciddi fiziki sağlamlığında qüsurlar var. Elələri var ki, biz görüşmüşük həbsxanada və danışır, görürük ki, insan tamamilə psixoloji cəhətdən pozulub. Yəni, insan hətta özü də etiraf edir ki, normal, hətta dayanıb danışa bilmir o həddədir. Və biz, yəqin ki, Eldəniz və mənə icazə verir, görüşlər haqqında məlumat verim. Yəni, il ərzində həm Qobustan qapalı həbsxanasında, həm 6 saylı cəza çəkmə müəssisəsində, həm 15 saylı cəza çəkmə müəssisəsində, həm 2 saylı cəza çəkmə müəssisəsində, eyni zamanda 17 saylı cəza çəkmə müəssisəsində də təbii ki, biz istəyərdik ki, hamısında olaq. Bilirsiniz ki, yəni, bu bizim əlimizdə olan məsələ deyil. Biz bu məsələlərlə əlaqədar Eləz bəyin rəhbərliyi ilə İnsiyyat Xidmətin rəisi, Ədliyyə Nazirliyinin müavini, General Leytanat Ceyhun Həsənova hər dəfə məktub yazmışıq. Yəni, onlar da başa düşürlər ki, yəni, ölkədə elə bir vəziyyət var ki, indicə zəng elədilər, 6 saylı cəza çəkmə müəssisəsinin bir gəncə məhbusunun azlıq aksiyası və qarşı salınması ilə əlaqədar sorduğumuza cavab verdilər ki, elə bir şey yoxdur. İndi hələ ki, bu məlumatı yəni, bizə bu cür verirlər. Bizim cəza çəkmə müəssisələrində olmağımız həm orada məhbus həyatı yaşayan bizim günahsız qardaşlarımızın mənəvi dəstək olmaqla bərabər onların ən azından kiçik problemlərini müəyyən qədər həll edə bilmişik, səhhətləri ilə əlaqədar olaraq, görüşlərlə əlaqədar olaraq, yəni ailə görüşləri ilə əlaqədar olaraq, digər yəni, məhbusa sovqat aparılması ilə əlaqədar olaraq bir çox xırda da olsa problemlərin həllində yardımcı ola bilmişik. Bundan əlavə bilirsiniz ki, yalnız inancı məhbuslar deyil, amma həqiqətən də siyahıda olanların böyük əksəriyyəti, yəni haradasa bəlkə də 60%-i inancılı insanlardır. Bugün Azərbaycana da, Azərbaycan dövlətinə də bu məsələlərlə əlaqədar ciddi beynəlxalq, yəni təzyiqlər var, bilirsiniz və artıq bizim çox tanınmış hüquq müdafiəçisi hal-hazırda Hollandiyada mühacir həyatı yaşayan Leyla xanım Yunus artıq 135 nəfərdən ibarət siyasi məhbus, siyasi və vicdan məhbusunu Avropa Şurası Parlament Asambleyasının İnsan Haqları, Hüquqları Komissiyasına təqdim edib. Bu 135 nəfər bu günləri həmin komissiya tərəfindən siyahıda olanlar qəbul olunub. Təbii ki, bu günləri hələ monitoring altında hələ bir 30-40 nəfər adamlar var. O hələ bilirsiniz ki, Gəncə işi başa çatmayıb. Yanvarda yeni bir qrupun məhkəməsi başlayacaq, fürsətdən istifadə edib. İmkanı olanların hamısını xahiş edirik ki, bu məhkəmələrdə iştirak edib, monitoring aparsınlar. Yəni, bunlar hələ, yəni, bu, təbii ki, bu insanların da həmin siyahıya daxil olması tərtər məhbusları. Bunların içərisində bilirsiniz ki, ən azından tam siyahı deyil.
Çünki bir çox valideynləri elə qorxucublar ki, onlar sükutla keçirlər, deyirlər, ya biz heç nə demək istəmirik, amma yəni onların da qardaşı mı, əri mi, oğlu mu, yəni həmin işgəncə nəticəsində həyatlarını itiriblər. Amma hər halda 9 nəfərin faktiki olaraq işgəncə altında ölməsinin məhkəmə prosesi gedib. Amma çox maraqlıdır ki, o həmin prosesdə cəmi o 6 nəfərə ən çox bir Fuad Ağayev var, korpus komandirinin hüquqi məsələlər üzrə məsləhətçisi, yəni işgəncə verən dəstənin başında dayanıb və ona hələ 10 il veriblər, o da hələ apellyasiya verib ki, mən əmr yerinə yetirmişəm. Mənə bina ayrılıb, işgəncə aparatlarını qoyublar, əmr eləyiblər ki, bu adamları tutun, belə edeyim. Mən biz əmr yerinə, mən əskərəm, mənə əmr verilib və bu proses gedir hələ. Siz o valideynləri inanırsınız ki, dinləsiniz, mən inanıram ki, siz burada bəlkə də əyləşə bilməzsiniz o hiddətdə ki, yəni belə şey doğrudan mı mümkündür? Şəxsən mən o əlimizdə çatan o ittiham aqları və o demək istintaq materialları və məhkəmə hökmü çatmayana qədər biraz tərəddüddə deyir, ya belə şey yəni olar, amma demək bundan da dəhşətçisi olarmış və ona görə təbii ki, onlar da yəni əlavə olunacaq. Bilirsiniz ki, yəni, hər günümüz ciddi hüquq pozuntularla yəni, müşahidə olunur. Bu günə kimi xanımlarımızın konstitusiyon hüququ olan icabla sənəd almaq, belə şəxsiyyət vəsiqəsi almaq, pasport almaq hüququ və bundan yanaşı da, yəni bundan doğan bir çox hüquqları demək, əllərindən alınıb, özü qanuna zidd olaraq, hətta nə konstitusiyada, nə də o sənədlərin verilməsində belə bir bənd olmadığı halda bugünə kimi də nəyin o türklər demiş peşindədirlər bilmək olmur, amma çox sadə bir həlli var bunun. Bugünkü gündə bizim hicablı xanımlar hüquq olaraq, mən yəni təbii ki, bəlkə də səhv eləyərəm o cür demək, amma əslində yəni bu əqidədə olan inanclı insanın bu, eyni zamanda yəni Allah qarşısında öhdəliyidir və icab qadın üçün yəni buyurulub Quranda tapşırıqıdır və onu əməl edir. Amma necə ki, icabda olmamaq bir hüquqdur, icablı olmaq da bir hüquqdur və heç biri heç birinə mani olmur. İndi kim kimsə kiməsə ona görə irad eləmir və bu problem də hələ ki qalır. Amma istəyirəm o, demək, hələlik ki, hələlik 135 nəfərin ki, yəni orada siyasi var. Bugünkü gündə demək 6 nəfər jurnalist və blogerdir həbsdə olan, yəni o siyahıda olanlardan. Demək müxalifət partiyası və hərəkat üzvləri 7 nəfərdir. Demək Müsəlman Birliyi hərəkatından 3 nəfər elə bil ki qurban bu şeyin qurbanıdır. İnanclılar 53 nəfərdir. Bir nəfər girovdadır, 51 nəfər hələlik Gəncə demək hadisələrinə qədər həbs olunanlardır və 14 nəfər ömürlük həbs olunan adamlardır ki, bu hələ ki, bugün hələ Avropa Şurası Parlament Asambleyasının İnsan Hüquqları Komissiyasına təqdim olunan və qəbul olunan siyahıdır. Təbii ki, bilirsiniz ki, biz hər kvartalda yəni dəyişiklik olur və bizim demək, siyasi məhbusların müdafiə mərkəzində də bu işlər aparılır. Burada həmin işin yəni aparıcı insanları əyləşiblər və eyni zamanda da Rekreasiya və İşgəncələr Əleyhinə Komitədə də biz yəni bu faktları istəyirik ki, cəmiyyətə, ölkə demək, vətəndaşlarına, eyni zamanda da beynəlxalq təşkilatlara çatdıra bilək. Bilir ki, Oktay Güləliyev artıq İkinci ay tamam oldu ki, demək bu əvvəlcə bilirsiniz ki, Semaşka deyilən o təcili tibbi yardım demək xəstəxanasında, sonra City Hospital'da, daha sonra City Hospital'dan Türkiyəyə aparıldı və orada oradan da indi axırın dəfə Amerika hospitalında bir dəqiqə müalicə altındadır. Şükürlər olsun Allaha ki, son verilən məlumatlara görə Oktay Güləliyevin səhhətində müsbət dinamika müşahidə olunur. Həkimlərin dediyinə görə artıq müəyyən demək reaksiyaları var. Onun demək
təzyiq stabilləşib, o böyrəyində olan o kreatin miqdarı normaya düşüb, hətta bir gözünü, sağ gözünü açmağa belə cəhd edir. Amma bütün bunlara baxmayaraq, bu insana qarşı olan, yəni bu demək, hadisə çox dəyərli bir vicdanlı, mübariz insanımızı az da olsa, bir müddət də olsa, yəni bugün bizim yəni mübarizə sıralarımızdan kənarlaşdırmağa nail oldular. Mən hesabat xarakterli olduğuna görə, yəni daimi çox bilirik ki, biz zaman-zaman bununla əlaqədar məlumat veririk. Amma ən böyük xəstəliyimiz, yəni bizim fiziki və ya mənəvi biganəliyimizdir daha çox. Yəni insanlar elə bil ki, seyirçi mövqeydə dayanırlar. Ölkədə baş verən bu, heç bir ölkədə belə bir, yəni öz taleyinə bu qədər biganə, heç bir dünyanın heç yerində bəlkə də belə bir, yəni ikinci bir xalq yoxdur. Yəni bunun sərvətin alırlar əlindən dinmir. Bunun hüququn alırlar əlindən dinmir. Bu qəsd olur, dinmir. Yəni başa düşmürmüş ki, daha nələr olmalıdır ki, bu Azərbaycan ölkəsinin əhalisi dinindən, milliyyətindən, etnik qrupluğundan asılı olmayaraq öz ehtirazını bildirsinlər. Bu ehtiraz bildirmək sənin konstitusion haqqındır, hüququndur. Gərək mütləq gələ mənə, mənim ailəmə nəsə etsinlər. Bundan sonra mı, yəni o mənim ətrafımda olan qovma, əqraba, dostanış hərəkətə gəlməlidir? Hamınızı salamlayıram. Hacı Rövşən o qədər geniş danışdı ki, yəqin heç kimə söz qalmadı demək. Bu ilə bərabər nəzərinizə çatdırım ki, ilin sonudur və biz dostlara, eləcə də cəmiyyətimizə, ictimaiyyətə bir hesabat verməliyik. Həqiqətən biz əlimizdən gələni eləyirik. Bəzən hətta əlimizdən gəlməyən işlərə də səl göstərdik. Belə ki, indi Hacı dedi, üç dəfə Qobustan həbsxanasında, qapalı bir həbsxanada və bir çox orada yatan dostlarla görüşdük. Onların bəzi problemlərini həll edəməyə çalışdık. Eləcə də digər cəza çəkmə müəssisələrində olduq. Biz keçən il iyul ayında, səhv eləmirəmsə, Almaniyanın Köln şəhərində bizim komitə, bizim mərkəz, inanclı insanların müdafiə mərkəzi ilə bərabər, and hərəkatı ilə bərabər çox geniş toplantı keçirdik. Avropanın bütün ölkələrindən orada insanlar iştirak edirdi. Biz orada nümayəndəlikdə yarattıq. Biz bu il səylərimizi repressiyalar əleyhinə, repressiyalar işgəncələr əleyhinə komitədə birləşdirdik. Demək olar ki, çiğin-çiğinə işləyirik. Bir çox, Zəfər müəllim sağ olsun, onun səyi ilə bir çox hüquq müdafiəçiləri bir yerdə çiğin-çiğinə mübarizə aparırlar. Mitinglərdə Milli Şura ilə bərabər bizim komitədə iştirak elədi. Demək, nə mümkündürsə edirik. Dünən Yasırağa gün biz 2 sayılı və 17 sayılı cəza çəkmə müəssisəsində idik. Yəni, dedim, qayda qanun tələb edin, amma insafınız da olsun. Unutmayın. Bu, buna bənzər söhbəti dəfələrlə eləmişik və ən çox da rəisləri utandıran Rızardan ittiham eləyən Hacı Rövşən oldu. Hacı, yəni, çox dərin söhbəti ilə başa salmağa çalışır ki, o rəisləri. Biz onu da deyim ki, əvvəl rəislər qəbul edir bizi, sonra həmin məhkumlarla. Öz bir çox hallarda deyirlər, bizim yanımızda deyirik, yox, biz kənarda. Müsəlman Birliyin hərəkatın üzvləri, onlarla da görüşmüşük də. Cəbhəçilərlə görüşmüşük, elə dindarlarla görüşmüşük, Hacı Mövsümlə, Hacı Taliyyə ilə. Hacı Taliyyədən mən demişəm, axırıc dəfə görüşəndə, inanın ha, biz bir əz Hacı ilə, Hacı Rövşənlə bir əz sıxıldıq.
Neye göre? Bu adam o kadar azadı. Şimdi ben kalem ehliyim de, yazıcıyım de, Allah böyle getirip, inanın ha, ben bizden öyle türmüye sevgi yarattı bizden. Deyir ki, ben o divaha mı divardan korkur, onu sıxan divardan. Ben o divar, o divara benim dostum. Çünkü burada en yaxşı yerdir ki, Allah'la temas kurabilirler. Hacı da hemen reisleri başa salmak istiyor ki, bunlar işıqlı insanlardır, bunlar günahsızdılar. Sabah çıkacaklar, vicdan azabı çekmemek için bunu dərk edin siz. Sıraya gün Gəncə məhbuslarından biri bir şey danıştı, ağlattı bizi onu. Demek olar ki ağlattı. Elman kimdi o? Quliyev. Bunu operasiya ediblər. Qrıcasını. Bağışlarla mı abi? Qrıca. Narkozsuz edildi. Çığırda çığırda deyir, bina lərziyə gəlirdi, çığırtımdan deyir mənim. Nəsimiydi oldu. İki də iğnə vurublar qollarıma ki, qollarım heydən düşsün. Şey dartıb, təsəvvür edin ki, insanı narkozsuz operasiya eləmək. Nə deməkdir bu? Məhsir altıda. İndi bu dəqiq şeydə. Yəni, 17-də. İkidən köçürdümlər 17-yə. Çünki biz eşitdiyi aclıq elan ediblər Gəncə məhbusları. Etdiyi onlara görüşək, dəstək olaq. Və məlum oldu ki, o aclıq eləyənlər hərəsini bir şeyə göndəriblər. Və bu mənə çox toxundu. İnan ki, mən özümü çox pis hiss elədim ki, yəni bu aclıqdan çoxdan oxumuşuq. Bu cür cərrahi əməliyyat, mən bilən, faşist düşərgələrində də olmamış. İnsanları dünyaya terörist, radikal, dövlət çevrilişi çalışan ekstremist dəstə kimi çatdırmaq istəsə də dünya artıq bu ağ yalanlara inanmır. Dünya artıq Azərbaycanda baş verən hadisələrdən mən elə bilirəm ki, həddindən artıq yəni narahat olmağa başlayıb ciddi surətdə. Və inşallah bunun da yaxın ki, nəticələri görünəcək. Çünki qeyd elədim ki, yanvar sesiyasında və Avropa Şura Parlament Asambleyasının yanvar sesiyasında bu məsələ ilə əlaqədar çox ciddi yəni, qərarların qəbul olunacağı gözlənilir. Hər bir halda bir şey də çatdırım. Kimlə görüşmüşüksə, yəni istər Qobustan Qapalı Həbsxanasında Astali, Hacı Mövsüm, və orada bir müdafiəsiz bir bizim kiçik bir qardaşımız Cabbar, o da elə həmin Müsəlman Birliyi Hərəkatından həbs olunub, o da elə, yəni, belə deyim də, az bir yaşında normal bir həyat yaşaya bilməyən bir gəncimiz idi. Hamısının müstəsna olaraq hamımıza salamların çatdırmaq borcumuzu çünki xahiş ediblər ki, və təşəkkür edirlər o kəslər ki, bu məsələdə nəinki onların Azərbaycanda insan haqqının, hüququnun müdafiəsində olanlara yəni təşəkkür elədilər, salam göndərdilər və mən də o salamı sizə çatdırıram. Mən indi sözü bizim demək komitənin üzvü olan, yəni insan haqları, hüquqları sahəsində məhbus ailələrinin koordinasiya mərkəzinin üzvü, ağsaqqalı, hamının sevimlisi və belə deyim, nəinki sevimlisi, bu günlərim bəlkə də gənclərin ən sadiq dostu Zəfər bəyə söz verirəm. Xoş oldum, cəmi iştirakçıları salamlayıram və şəxsən öz adımdan minnətdarlığımı bildirirəm bu gün vaxt tapıb bu yığıncaqda iştirak edənlərə, çünki həqiqətən də çox vacib bir tədbirdir. Nəyə görə vacibdir? Həm hörmətli Hacı Rövşən, həm əzizimiz Erdəmiz Mərdim kifayət qədər ətrafı məlumat verirdilər. Həm inancı məhbusları müdafiə komitəsi inşa haqqında, həm repressiyalar və şəxsələr əleyhinə komitənin inşa haqqında, həm məhbus ailələri koordinasiya mərkəzinin inşa haqqında. Məsələ burasındadır ki, bugün situasiya həqiqətən çox ağırdır. Yəni, hüquq müdafiə sahəsində və xüsusilə də siyasi məhbus probleminin içərisində olan hüquq müdafiə təşkilatlarında vəziyyət qeyd-qeyd ağırlaşır. Bugün də, mən bilmirəm, hər halda son 3 ildə, 3 il yarımda belə ağır situasiya oldu. Məsələ ondadır ki, müəyyən səbəblərdən, bilmirəm, bu
siyasi məsələlərin ictimai məsələlərə qarışmasından mı, nədən mi, həddən artıq qarışıqlıqlar oldu və bu sahədə kifayət qədər effektiv fəaliyyət göstərən təşkilatların bir çoxu ya öz işini saxlamağa məcbur oldu və yaxud da ki, əvvəlki effektivliyi ilə işləyə bilmirlər. Bununla bərabər bu sferada qalmış hüquq müdafiəçilərinə şəxsən öz adımdan, bütün məhbus ailələri adından minnətdarlığımı bildirirəm. Elə Rövşən bəyə, Eldəniz bəyə, Əlosat müəllimə, Nəsir qardaşımız bu gün burada oturub. O da bu gün çox aktiv bu işlərlə məşğul oldu. Və bu təşkilatlarda olmayan, qalan təşkilatlarda da olanlara da, Rəsul Cəfərova da, Anar Məmmədliyə də, İntiqam müəllimə də, Xədicə İsmayla da, bütün kimlər ki, əlindən gələn edir bu sahədə hamıya minnətdarlığımı bildirirəm. Bütün tənqidlərimizə baxmayaraq, bütün çatışmamazlıqlarımıza baxmayaraq, həqiqətən də çox böyük iş görülür. Yəni, mümkün olmayan, bax, Erdəniz mənim dedi, mümkün olan işlər, mümkün olmayan işlər görülür, həqiqətən mümkün olmayan işlər görülür. Bununla bərabər bir şey də diqqətə çatdırmaq istəyirəm ki, yəqin ki, həmişə biz bunu vurğuluyuruq. Deyir, o suda boğulanın xilası suda boğulanın öz əlindədir də, belə bir yarı zarafat, yarı ciddi söz var. Məhbus ailələr də biraz aktiv olmalıdır. Niyə bunu burada deyirəm, niyə bu yığıncaqda deyirəm bunu? Bəlkə də fikirləşər üçkəs burada yeridir, bu yığıncağın yeridir. Məsələ ondadır ki, bugün həbsdə qalan siyasi məhbusların əksəriyyəti inancı məhbuslardır. Ya Nərdaran məsələsi, ya hicab məhbusları, elalab götürək Eurovision məhbuslarının da əksəriyyətin, Gəncə məhbuslarının da əksəriyyətin. Yəni, hara fırladırsan fırlad, hansı tərəfdən baxırsan, bax, bunların böyük əksəriyyəti inancı məhbuslardır. Və bundan sonra da Azərbaycan Xalq Cəbhəsi Partiyasına, Milli Şuranın məhsus olan məhbuslar və qalanları, bloggerlər, jurnalistlər, hamısı. Ona görə də, bax, bunların ailələrinin bir yerə yığışmasında, bunların özlərinin, ailələrinin həmin müdafiənin təşkil edilməsində böyük effekt ola bilər, böyük effekt olub. Yəni, biz bunu görmüşük, hamımız da bunu görmüşüz. Burada iştirak edənlərin hamısı, mən bilirəm ki, bundan xəbərləri var. Yəni, məhbus ailələri özləri hansı işi görə biliblər. İndi müəyyən səbəblərdən son vaxtlar biz həmən fəaliyyəti göstərə bilmirik. Nəyə görə? Çünki o mart əffindən sonra nəsə elə bir vəziyyət yarandı ki, nəsə kənardan olan diqqət də azaldı. O diqqət ola bilsin məhbus ailələrin özünə də təsir elədi. Bax, bayaq, Cabbar Cabbarovun yəqin ki, də Cabbar Cabbarovun nəzərdə, o ona da çəkildi. Biz uzun müddət çalışmışdıq onu da öz diqqət mərkəzimizə gətirməyə və şükür Allah ki, gətirmişik. Yəni, o tamamilə nəzərdən kənarda da qalmayıb. Oradasa son, belə deyək də, mən bilən son bir il yarımda, son il yarımda yəqin ki, biz onu diqqətlə gətirə bilmişik, yəni diqqətlə kənarda qalmayıb və elə Müsəlman Birliyi Hərəkatının rəhbərliyinin üzvlərinin sayəsində demək olar ki, yəni mən ola bilsin haradansa nəyəsə bilməyə bilərəm, elə İslam Partiyasının və Müsəlman Birliyinin Hərəkatının üzvlərinin fəaliyyəti nəticəsində demək olar ki, diqqətdən kənarda qalan siyasi məhbus olmayıb. Olmayıb nə mənada? Olub. Elələri olub ki, bax yenə o sözün üstünə gətirirəm, elələri olub ki, əvvəlcədən o 11 il bundan qabaq, 10 il bundan qabaq, həbs olunanda bunların heç vəkili də olmayıb, o vaxtdan da vəkili olmayıb, ailələri heç kimi itirib axtarmayıb, nə də heç kimi ailələri itirib axtarmayıb, yəni hüquq müdafiəçisində nə günah var ki, hardan geçsin bilsin ki, Vüqar Qurbanov adında bir nəfər var, bu Eurovision məsələsində onlarla bir yerdə tutulub, nə vəkili var, nə özləri bir yerə müraciət edəməyib, nə adı heç yerdə gedmir və sonradan həmən bu hüquq müdafiəçiləri axtarırlar hardansa, kiminsə vasitəsi ilə çıxırlar məsələyə və o adam da gəlir diqqət mərkəzinə. Başa düşürsün situasiyanı. Yəni, ailənin özünün, ailə üzvlərinin özünün inisiativi olmayan da hüquq müdafiəçiləri içində çətin olur. Onlar istəyirlər onu cəlb eləmək. Hətta belə bir situasiya ilə rastlaşırlar bu bizim hüquq müdafiəçiləri ki, onlar bir addım atırlar, ailə tərəfdən addım olmur ki, yaxşı sən mənə verəcəksən. Otur yerində, mən özüm müəyyən yollarla ola bilsin, nəsə eləyərəm, olmasan onu siyasi məhbus elan eləyəcəksən, ondan sonra biraz da məhsulun çətinliyi yaranacaqsan. Bunun da olmaması üçün deməli, hüquq müdafiəçilərinin dəstəyi olmalıdır. Elə xalq tərəfindən, belə deyək, xaricdə yaşayan ən çox soydaşlarımız tərəfindən o dəstəkdir ki, ged-gedə zəifləməsi bura gətirir. Yəni, mən sözü ona üstə gətirirəm ki, əzizlərim, kimin imkanı varsa, elə Müsəlman Birliyi Hərəkatı da, İslam Partiyası da, qalanlar da
Yəqin ki, o ailələri təzədən səfərbər eləməyə hazırdır. Ola bilsin, bizim zəifliyimizdən, bizim işimizin zəifliyindən biz bu məsələni son vaxtlar zəiflətmişik. İndi ya zəlzələdən, ya vərvərədən də indi belə alınıb. Bu artıq sizin əlinizdədir. Bu artıq sizdən asılıdır ki, həmin məsələni gətirə, sözü təzədən diqqətə, həmin ailələr yenə yığılara. Yaxşı, bizlə olmasın, başqa bir şəraitdə, başqa bir tərkibdə olsun, yığışsınlar ki, biz o işi bərpa eləyə bilək. Yəni, bu fərqi yoxdur. Elə biri tutulacaq, biri çıxacaq, biri təzədən zindana düşəcək. Bu iş həmişə gedməlidir. Allah eləsin ki, Azərbaycanda elə bir situasiya olsun ki, ümumiyyətlə siyasi məhbus məsələsi olmasın. Amin, olsun. Hələ ki, biz bunu gözləmirik də, hələ ki, bu var. Elə tutulan tutulan hesabına, orada oturan orada oturan hesabına. Və bir şey də deyim. İndi burada müəyyən faktlardan danışıldı. Elə faktlar olur ki, bilirsiniz, biz üçün ən qiymətlisi onların orada sağ-salamat olmalıdır. Onların salamətliyidir də, hər tərəfli salamətliyi. Səhhətindən tutmuş təhlükəsizliyinə kimi. Ona görə bilirsiniz, hər şey göründüyü kimi də sardadır. Hər şey olan şeyi də biz ola bilsin, üzə gətirə bilmirik, danışa bilmirik. Yəni, biləndə də müəyyən faktları çalışırıq, nəsə eləyək. Amma eləmək o demək deyil ki, elə o Facebookda yazılmalıdır və yaxud elan olmalıdır. Bəzən çalışırsan ki, onların sağlamlığı xatirinə, onların təhlükəsizliyi xatirinə haradasa, üzr istəyirəm, bəlkə də bu söz düzgün çıxmır, bir balaca o vicdanı ilə də kompromisə gedməyə ki, yaxşı ev yoxdur, mən bu addımı ataram, amma ona pis olmasın, onlara pis olmasın. Ona görə hamıza minnətdarlığımı bildirirəm, həm inancı məhbusların müdafiəsi komitəsinə, həm də bütün hüquq müdafiəsinə, var olun ki, var olsun, sağ olun. Sağ olun, buyurun, canım, söz sizdə. Təşəkkür edirəm. Dəyərli dostlar, xanımlar və qədər. Bugün biz sizin dəvətinizlə 2019-cu ilin yekun hesabat tədbirinə yığışmışıq. Və mən fəxrlə demək istəyirəm ki, biz ən azı, biz uzun illərdir ki, bir yerdə həm layihələrdə iştirak eləmişik, birimizin tədbirlərində mənəvi dayaq olmuşuq birimizdə. Ancaq 2019-cu ildə bizim müştərək işimiz olub. Müştərək işimiz olub. Belə ki, siz də xatırladınız, 8 igid döyüşçümüzə həsr olunmuş Əbədi Yaşayanlar kitabının baş redaktoru ilə siz özünüzsünüz, dəyərli qazimiz. Siz təvəzzükarlıq elədiniz, demədiniz. Və bu kitabdan bilirəm ki, təqdimata gələnlər bir əldə edirlər, ancaq mən bu günləri bu kitablardan gətirdim sizə, siz özünüz. Sadəcə burada yalnız Əziz Kərbəlayıya deyəcəm ki, o hər dəfə tədbirə gətirirdim, olmurdu. Ondan sonra kimə istəsəniz təqdim edərsiniz. Bir də biz dünənləri getdik, deməli, getdik Cəbrailə, Farid Cavadovun doğulduğu məkana. Və uşaqlar üçün, 8 igid üçün hazırladığım Əbədi Yaşayanlar stolüstü tədbimini orada təqdimatını keçirdik. Deməli, hər ayda uşaqların doğulduğu aylar bunu göstərir. Onlar haqqında kiçik informasiyadır. Bizim Hacının da, Hacı Rövşənin də orada dediyi bir neçə cümlələr var, dəyərli fikirlər var. Və təqdimin adını qoymuşam Tanıyaq və Tanıyaq. Tanıyaq və Tanıdaq. Bəli, mən də özüm-özümə hesabat verdim və verməkdəyəm ki, bir il ərzində nə elədik? Nə qədər çox iş görsək də, ancaq düz dediniz, siz də dediniz, Dəniz bəy də, Zəfər bəy də vurguladı, görəcəyimiz işlər çox, çox, lap çoxdur. Və görəcəyimiz işlərin effekti olması üçün ən azından biz birliyi nümayiş etdirməliyik. Birimizin başına bir şey, bir hadisə gələndə hamımız orada, belə deyək də, həmən toplaşmalıyıq, həmən o yaranı, o ağrını özümüz ki bilməliyik. Elə olanda, səsimizi birdən qaldıranda nələrsə nail ola bilirik. Mən sizə təşkilatınıza, gələcəkdə 2020-ci ildə görəcəyiniz işlərə bəri başdan uğurlar diləyirəm və əminəm ki və düşünürəm ki, bundan sonra bizim də nə tədbirlərimiz olsa, necə indiyə qədər mənəvi dayaq göstərmişsiniz, bundan sonra da olacaq. Şəhla Abdi qızı, Rəhmov Murazın anasıyam. Mən nə deyə bilərəm? Mənim evladım heç nədən
belə deyərəm, də repressiya qurbanı oldu. Günahsız yerə mənim evladımı məhv elədilər. Bu dövlət onu bilməlidir ki, Nizami Gəncəvi kimi yazarı, yaradan, böyüdən, yetişdirən Gəncə torpağı terrorist yetişdirə bilməsi heç bir zaman. Mənim oğluma terrorist adı verib öldürdülər. Amma mənim oğlum günahkar deyildi. Elə onu öldürənlər özləri terroristlərdir. Təşkil eləyir, öz paqonları, vəzifələri sayəsində vəzifə artsın, premiya alsınlar. Bilmirəm. Nəsə, mənə çox işgəncə verdilər, çağırdılar şöbəyə. Amma bir il, haradasa 4-5 aydır mənim evladımın günahsızlığı təsdiqlənmirdi. Mən evladım günahkar olsaydı, devlətimə deyərdim, xahiş edirəm. Amma bugün xahiş eləmirəm, tələb eləyirəm. Mənim evladıma bəraət versinlər. Mənim evladımın günahı yoxdur. Kim günahkardır, hansı məmurlar günahkardır, istifadə elədilər, o məmurlar özləri də cavab versin. Yəni, bu boyda məmurların qabağında iki dənə polis işçisini devlət binasının qabağında öldürdü bir cılız şəxs, getdi. Onu tuta bilmədilər. Tutaydılar, sorçaydılar kimlər günahkardır, nəyə görə onu da məhv elədilər. Demək, bunların yəqin ki, özlərinin əl işləridir, özlərinin siyasi işləridir, nə idi, mənim başım çıxmır. Mən heç nə deyə bilmərəm. Mən bircə dənə onu deyirəm ki, mənim evladım İmam Hüseyn aşığı olan evlad terrorist ola bilməz. Əgər o evladı mən böyütmüşəmsə, mənim evladım terrorist deyil. Mənim evladım gözəl Quran oxuyurdu, Quranı əzbər bilirdi. Bəlkə də mənim oğlumu elə ona görə də götürdülər. Aralarından məhv elədilər. Mənim oğlum o hadisələrdə heç Gəncə şəhərində deyildi. 100 dənə ləkə vurdular. Devlətin gözündən, millətin gözündən salmaq istədilər. Amma əksinə mənim evladım saf insanların, gözəl gəncəllərin, Azərbaycanın, gözəl dünyanı başa düşən insanların gözündə qalxdı. Mənim evladım bu günləri, mən fəxr edirəm ki, mənim evladım Hüseyn yolunda şəhid olubdu. Nə fərqi var? Ya erməni gülləsi, ya şümür gülləsi. Mənim evladımı mərhum Ulu öndərimiz ölüm hökmünü götürmüşdü. Onlar, yəni, bacarmadılarmı bunu ayağından vurub, qolundan vurub yaralasınlar? Bunu elə tutduqları yerdə, harada apardılar? Tanımadığı bir yerdə apardılar, öldürdülər, məhv elədilər. Onunla da 4 aydan sonra mən ortalığa düşüb, məktub yazıb ora-bura, mən özüm öz evladımın yerini tapmışam. Mənim evladımı xəlvət gətirib dəfn ediblər. Bu hansı yerə göyə sığır? Hansı müsəlmançılığa sığır? Mənim evladımı öz başına gətirib dəfn ediblər. Hətta qəbrini itirmək istəyiblər. Amma mən yaxşı insanlar sayəsində hər yerə məktub yazdım, düzdür. Qənaətbəxş cavab almadım. Amma mən bunu devlətimdən gözləməzdim. Mən bir Azərbaycan qadınıyam, Azərbaycan anasıyam. Yəni, Azərbaycan anasına budur mu hörmətimiz? Bugün mən Cənab Əliyevdən, vitse-prezidentimiz Mehriban xanımdan tələb eləyirəm. Bir böyük kimi böyükdülər, böyüklüklərini göstərsinlər, məmurları tələb eləsinlər. Haqsız yerə ölünən uşaqlara onlar cavab versin. Mənim evladıma bəraət verilsin. Bəraət və bəraət istəyirəm evladıma. Ayrı heç nə istəmirəm devlətimlə. Mən düzdür, başı dik qalxıram, gedirəm yolunda, ürəklə, dik gedirəm. Mənim evladım pis hərəkət eləmiyibdir. Heç bir pis yerdə ölmüyübdür. Şəhid olubdur, sadəcə şəhid olubdur. Ancaq belə fikirləşirəm ki, demək bizə erməni lazım deyilmiş. Erməni bizim öz içimizdəki məmurlardır. Ermənidən də betər hərəkət eləyirlər. Siz nə cür bu uşağı, necə əliniz qalxdı bunu öldürdünüz? Heç olmasa yaralayaydınız. Hətta cənazəsini, nəşini mənim anasına gətirib verəydiniz. Anası onun nəşini görəydi, dəfn eləyəydi. Mən 4 aydan sonra evladımı getdim, yerini tapdım. Mən heç nə deyə bilmirəm. Mən götürürəm, Allah götürməsin. Mən gündə axdığım göz yaşlarıma tapşırmışam onları. Heç nə demirəm, evladların heç nə olmasın, amma özlərinə olsun. Mən heç bir zaman qarğış döyməmişəm, amma bugünkü günü tökürəm. Çünki o mənim gözümün ağı qarası, gözümün nuru, arxam, dayağım, həm qardaşım, həm atam, həm də özür istəyirəm, şirin evladım idi mənim. İki bacının bir qardaşı idi, namuslu, qeyrətli. Ham onun haqqında soruşa bilərsiniz, çox gözəl. Tərbiyə görmüşdü, gözəl məktəbdə hörməti var idi, nə cür oxumuşdu.
kasıbçılıq ucbatından o özü məktəbə girmişdi, biz onu oxuda bilmədik. Amma bu günləri mənim evladımı vətən xaini eləyib öldürdülər. Amma fikirləşsinlər ki, vətən xaini onlar özləridir. Onlara imkan versələr bu dəqiqə, elə prezidenti yıxıb özləri oturarlar onun yerində. Hamısı istifadə elər də, heç nə olmaz. Cavab verərlər o dünyada. Mənim iki əlim bir doların yaxasındadır. O dünyada cavab verərlər. Heç nə demirəm mən. Onları Allaha tapşırmışam. İmam Hüseynə tapşırmışam onları. İmam Hüseyn bahı yerdə qoymaz. Nədir İmam Hüseyn şəhid oldu? O cür də mənim balam şəhid oldu. Heç nə olmaz. İmam Hüseyn aşıq idi mənim balam. İmam Hüseyn qurbanı oldu. Mən onunla fəxr eləyirəm. Mənim evladım pis yola qulluq eləməyibdi, dinə qulluq eləyibdi. Gündə bir dənə, üzr istəyirəm ifadəmə görə, qadın formasına düşən kişilərin sayı artdıqca bu devlət qorxmur. Amma iki namaz qılan sayı artan kimi qorxur. Nədən qorxur? Namus, qeyrət. Mən namus, qeyrət istəyirəm. Namusumla, qeyrətimlə, oğlumun dalına şəhid olmağa da, ölümə də hazıram. Təki namus, qeyrət qalib gəlsin. Heç nə demirəm, üzr istəyirəm, bağışlayın. Yəni, mən ayrı bir sözüm yoxdur, çoxdur sözüm. Ancaq burada açıqlaya bilmirəm. Mən heç kimi üzmək də istəmirəm, bezdirmək də istəmirəm. Mən öz dərdimi özüm ancaq çəkirəm. Heç kimi yanda, hamının yanda danışıb gülürəm. Amma yol gedəndə ağlaya-ağlaya gedirəm təkcənə. Həmin o göz yaşlarımı, o yolu getdikcə də onları tapşırıram. Deyirəm, Allahım. Bu dünyada ma görsə də onları, olunanları, qoy mən görüm, heç olmasa rahat ölüm sabahsı günü. Bilmirəm mən nə deyəm. Mən artıq... Həmin demək Gəncə hadisələri zamanı, yəni bizə verilən məlumata görə, yəni evində hətta namaz üstündə. Yox, Anar Bağırov. Evində yox Bakıda. Elə Anar Bağırov deyirəm də. Mən bildiyim qədər Anar Bağırov. Onda namaz qıldığı yerdə. Namaz qıldığı yerdə. Yəni elə canamazın üstündə giriblər, arxadan yəni vurub öldürüblər. Hər halda əgər insanın günahı varsa, görmüşsən həbsinə apar. Olsa biz bilirik ya, o həbsdən sonra da nələr baş verir. Bunun kulminasiyası hələlik tərtərdir, ha, bilin. Bilin, ha, hələ tərtərdir bunun kulminasiyası. Hələ 6 nəfərə bəraət veriblər. Bu cinayəti törədən 6 nəfər. Məhkəmə cümləyə yazılmaq. Və istintaqdan məlum olmayan bir dəstə tərəfindən. Alçın tutmuşam da, nəcə qol qalanları istintaqdan məlum olmayan dəstə tərəfindən. Yəni, işgəncədən gedir çöbə. İnsanlara belə kim haq verib ki, bu cür münasibət vəsiyyir. Auzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim və bihi nəstəyin. Hamınızı salamlayıram. Və istəyərdim ki, çıxışıma, yəni az da olsa yığacam. Birinci ilə yadıma düşən bir cümlə ilə başlayam. Çünki bayaq Hacı Rövşən qardaş da Eldəniz müəllimdə və məxsusən də Hacı Rövşən toxundu bu məsələyə ki, insan insafı əldən verməz. Bu cümləni mən özümdə nəsə vərdiş eləmişəm. Biz hamımız bir yerdə yox, elə evimizdə rəhbərik. Yolla gedəndə öz gedişatımıza rəhbərik, yaşadığımızda, tərz rəftarımızda, bizə verilən iş icrasında. Yəni, bunlar hamısı rəhbərlikdir. Heç kim nəsə müəyyən bir məxsus rəhbərlik axtarmasın. Bunların hamısının başında duran ən böyük rəhbərlik vicdanı insanlıq rəhbərliyidir. Əgər o əldən verilibsə, ondan nəinki başda oturan dövlət başçısı, ya polis böyüyü, ya təhlükəsizlik böyüyü, ondan heç bir şey olmaz. Heç bir şey olmaz. Yəni, insafla vicdan mühümdür. Bunu da Allah və onun övliyaları bizə çatdırıb. Rəhmətlik nənəm ölənlər biz rəhmətlik. Heç bir yer oxumayan bir xanım idi. Onun cümləsini mən ta dərk eləyənə qədər təəccüblə fikirləşirdim. Deyirdim, nənəm niyə belə deyir? Deyir ki, yol kəs, adam soy, insaf əldən vermə. Axı, iki dənə cümlənin ikisi də dəhşətli cümlədir. Bunu özündən eşitməyib o. Çoxlu kitab mütəaliyyələri, nə bilim, laboratoriyalar, elmi kəşf eləmək, bunların hamısına nəsə bir şey lazımdır. Amma bu cümlələri demək içərdən gələn cümlələrdir. Burada bir fəlsəfə var, burada bir düşüncə var.
Bu gün dünyanın hər yerində və söhbət də bizim Azərbaycandan gedir. Yaxşı deyirlər ki, öz dərdini çək, özgənin dərdinə qalma, özündə batman-batman dərd var. Bu gün bir nəfər, istər İslam məhbusları olsun, istər də adi məhbuslar, hər ənin bir xətası olar, tutular, hələ elə xətadan danışaq. Çünki biz xətalıyıq. Bunu sən tutmusan, işini də kəsmisən, gedib öz həbsini çəkir. Sən bunu məxsusi günlərdə insanlıqdan tamamilə uzaq olan bir hərəkətlərlə, işgəncələrlə, qızmar günəş altında, buz kimi havada buna bu cəzanı vermək, yəni mən bu gün burdan yenə səslənirəm həmişəki kimi. Ay bu işləri görənlər, ay bu cinayəti törədənlər, ay bu işgəncələrin həddini, hüdudunu aşıranlar. Meşənin qanunları var. Bax, meşədə meşələrin qanunları var. Orada hər kəs o qanunlara riayət eləyir. Bir-bir xırdalasam, heç bizim ilimiz çatmaz. Hamı bilirəm ki, o qanunlara baxıb ki, görəm meşədə nə qanunlar var. Meşə qanunları hələ də dünya qurulandan öz yerini tapa-tapa getdiyi bir halda insan aləmində pozulan qanunsuzluğa deyirəm, ölüb yerə girsinlər. Ölüm də onlara, yəni ölüm xoşbəxtlikdir axı. Ölümü mənə yaxından tanıdan Rəbbimə hər gün şükür eləyirəm azdır. Halbuki biz bir neçə vaxtlar ölümlə barışa bilməmişik. Ölüm xoşbəxtlikdir. Onlara hətta o xoşbəxt ölüm belə nəsib olmasın. Xoşbəxt ölüm belə nəsib olmasın. Burada duranların hərəsi 1000 nəfərdir. Hələ mən az miqdarda deyirəm. Bunlar öz baxışlarında artıq sübut eləyiblər ki, biz kimik. Bunlara işgəncə vermək, özü özünün əli ilə özünə zülm yatağı qazmaq deməkdir. Hicab məsələsi dərd qutarmır. Onlar bizə hər iki cəhanda boşdurlar. Hicabı qadağa qoyanlar həm Allahın haqqını tapdalayıb əzirlər, həm insanların haqqını tapdalayıb əzirlər. Hacı bayaq dediniz ki, işgəncəni də yerində verərlər, əziyyəti də yerində verərlər. Yəni, qanunu pozmazlar və bir apellyasiya məhkəməsində deyildi ki, mən əmir sahibiyəm. Baharın 17-ci anına hər kəs baxıb və təkrər-təkrər. Orada Germut da var idi, həm almanı idi, həm də xidmətə qulluq eləyən idi, düzdür? Aynen. Heç nə demirəm. Germut baxdı, gördü ki, qarşı tərəf ki var, əmir sahibi ondan böyükdür. O qanunu pozdu. Artıq qeyri-qanuni iş görür. Elə ordaca güllələdi. Götüdü öz tərəfindən olmayan ananı uşağı ilə apardı, qutardı. Öz uşağını da təhvil verdi ona. Nəyə görə? Dedim, mənim alman olub, əmir sahibinin alman olmağı artıq burada önəm daşırmır. Çünki əmir sahibi qanunu pozdu. Bu günləri biz, tək bu gündən etibarən yox, biz illər uzunudur qanun pozğultuluğunun altında yaşayırıq. Mən nəyə görə bir xarici ölkəyə gedəndə, ya mənə bir sənət lazım olanda, mən şəkil çəkdirmək istəyəndə bir də səslənirəm burdan. İnsanın dəyişməyən üzvü gözləridir. Hər şeydə, hər işdə gözlə axtarış eləyirlər. Mənim bugün hicabsız şəkil çəkdirməyimin, yəni bu yerdən olan şikayət nalələri ki, göydən yağacaq bəlalardır, bizim rəhbərliyin üstünə hər gün yağır, bir gündə inşallah həmin bəlalar onları məhfi nabud eləyəcək. Buna mənim qətiyyən şəkkim, şübhəm yoxdur. İnsan bəlkə öz ömrünü, günləri fikirləşir, deyir ki, yox, heç kəs öz cəzasına çatmayıb. And ola Allaha çatıbdır. Bugün mən bu xanımın ağlamağına baxıram, mənim ürəyim partlayır. Hamıdan üzr istəyirəm, Arzu xanıma demişəm. Vallahi və billahi, mən bir ayım tamam deyir, mən yenə ürək əməliyyatından çıxmışam. Mənə həkim deyir, sizə həyəcanlanmaq olmaz, sizə titrəmək olmaz, sizə təlatümlə danışmaq olmaz. Mən necə danışmayayım, ay doktor deyirəm, mən ya gərək özüm öləm, da ölümümü gözləyəm. Ya da mən buna reaksiya nə cür reaksiya verməyim, nə cür tərpənməyim. Çox-çox üzr istəyirəm, bir dörd əyaqlının yanından keçirsən, yatıb, acca da olsa tərpənir, qımzanır. İnsan zülmə baxıb necə dayana bilər, necə susa bilər? Talih Bağırzadənin Ardaran hadisəsindən bir acca qabaq çağırmışdılar polis bölməsinə, yadımdadır. Deyib, icazə verin, mən əsr namazımı qılım. 2-3 dəfə deyib, axırda durub əsr namazını özü başlayıb qılmağa, namazın içində təpiyə qoyma deyiblər. Nəyə görə? Qoy ibadətini eləsin də. İbadətini eləsin, sonra sən işvi icra eləmə, zülmüvi icra elə.
Siz iş icra eləmirsiniz. Qanun, mən qanuna xidmət eləyirəm. Azərbaycanda qanuna xidmət eləyən yoxdur. Bizim başımıza kül o vaxt tökülüb ki, Azərbaycanda da həddini aşan qanunsuzluq o gündən başlayıb ki, biz əvvəllər deyirdik, gedib səndən şikayət eləyəcəyik. İndi o sözü dediyimiz halda qarşı tərəf deyir ki, əlindən gələn ardına qoyma, get kimə şikayət eləyirsən elə. Mən hər dəfə çıxışımda dediyim sözü bugün də deyirəm, başda oturandan ta ayağa qədər məmurlara. Mənim yox sənin baş aşağılığındır. Bugün sənə aşağıda oturan bir təbəqə sənin ünvanına deyir o biyabırçılığı ki, əlindən gələn ardına qoymur. Yəni, mən səni saymıram. Mənə heç kim heç nə eləməyəcək. Bu iki haldan xaric deyil alimlərin sözünün qüvvəti. Ya bu cürdür ki, o adam səni rəzil rüsva eləyir. Ya da elə balıq başından iylənir. Başda oturanla ayaqda oturan eyni senarını qurublar, oynayırlar bir yerdə. Ərəf surəsinin 179-cu ayəsi, bax, bugünkü meşənin qanunları bizim insan aləminin qanunlarına üstün gəlib və biyabırçılıq yaratmaqdır ki, qiyamətin günündə çox əksər insanlar heyvan təbəqəsi yox ha, heyvandan aşağı təbəqədə olacaqlar. Bugün hər kəs öz oturduğu kreslonun davasını döyür. Bələdiyyə seçkisi, qarşıdan deputat seçkisi gəlir. Qapı-qapı gəzirlər. Sən Allah bura qol çək. Niyə? Mən qol çəkmək istəmirəm. Ay xanım, niyə qol çəkmirsən? Ona görə çəkmirəm ki, mən səs verdim bir dəfə 20 il öncə. Təqribən. Mənim səsimə səs verən yoxdur. Mənim yoldaşım, üzr istəyirəm hamıdan. Elmlər Akademiyasının Fizika İnstitutunda zamdirektor işlədi. Amma elə bir qanunsuzluqla üz-üzə gəldi ki, otpuskadan sonra ərzəsini yazdı, gəldi oturdu evdə, ürək başladı xəstəlik tapmağa. Adını, familiyasını yazanmayan bir adam gəldi oturdu onun vəzifəsində. Amma o elə bir işinə məşğul oldu ki, yəni ürək partlamasın, onun nə şəxsiyyətinə, nə elminə, bütün suallarımın cavablarını göydə Allahdan yerdə ondan alırdım. Bilmədiyi bir şey yox idi. Bu ölkənin xaraba, bərbat vəziyyətdə olması həyatımızın hər bir işində, hər bir yerində gedir. Ona görə də deyirəm ki, xalqımıza, axırıncı cümləmdir, icazənizlə. Mən həqiqətən vəzifə xoşlayan adam deyiləm, amma özümün insanlıq vəzifəmi o qədər düzgün yerinə yetirirəm, çox xətircamam. Amma Azərbaycan xalqı ki, əvvəldən belə olmamışdı. Nə xəstəliyə tutulub görəsən bu xalq ki, bu qədər süsləşib. Xalqımı yaxından bir daha tanımaq üçün bir vəzifə istəyərdim. Gəzim məhəllə məhəllə. Bunların psixologiyasına yaxınlaşım ki, ay şəhid qapısına şəhid gələn atana, niyə məni qoymursan gələn içəri? Deyirsən, lazım deyil heçinə. Ay oğlu ölən ana, niyə narahat olursan? Gəlirəm, deyirəm, nə olub, nə baş veribdir? Deyirsən, heç nə lazım deyil. İstəmirəm, çıxın gedin. Niyə? Axı, sənin oğlun 5 minlik döyür, sənin oğlun 10 minlik döyür, sənin oğlunun qiyməti yoxdur. Bu günləri başı bantlılar, başı onlara kişi deməyək, ha, nə bada, namazımızda müşkül yaranar. Başı bantiklilər bugün Azərbaycana deputata qədər seçiləcəklər. Onlar idarə eləyən dövlət nə günə qalar? Allaha ant verirəm, izzət və cəlalına, ilahi pərvərdigərə, 124 min peyğəmbərlər haqqına və sonuncu peyğəmbərin 23 illik misilsiz haqqına hörmətinə, Kərbəla müsibətinə, bizdə birliyi günü-gündən möhkəmləndirsin. Hiss olunur bu birlik. Allah özü kömək olsun hamımıza. Əssəlamu aleyküm və rəhmətullahi və bərəkətullah. Allah bizdə keçirilmiş siyasi məhbus bizim Kərbəlayı Elman Səmədov iştirak edir. Buyurun, Elman. Bağışınlar, mehriban Allah'ın adıyla. Bizim partiya əvəzi İlham Əliyev bugün üzvürlü səbəbdən burada iştirak edə bilmir. Mən Hacı Rövşən qazasında o vardı, məlumat verdim və xaric elədi ki, Aqsaqqalın Kərbəlayı nazirlə mən bir yerdə təmsil olmaq. Dünənləri axşam çağı idi, mən rayonda idim. Arzu xanım mənə zəngərdik, bir tədbir var. Mən də biraz orada işim var idi, icazə almışdım təşkilatdan, bir iki gündür. Tabi deyəndə ki, belə bir tədbir var, işimi atıb səhər tezdən özümü çatdırdım ki, bu tədbirdə iştirak edeyim.
bayaqları mən özümü çox xoşbəxt sayıram ki, belə bir tədbirə gəlib çata bildim. Deyə bilər, bu cür adamları seçib bir-bir öldürürlər, qalanların da zindana atırlar, bir-bir işgəncə yoluna, onları terörist kimi cəmiyyətə tanıdırlar. Mən Axırıncı və Ağa Sərxan ilə biz iniş illəri Kərbəla ziyarətində olanda 15-ci il idi. Orada görüşdük onlar, şey, kömründə, İraq kömründə görüşdük. Onlar Gəncədən böyük bir dəstə gəlmişdi. Yəni, onlar sərhədi keçəndə biraz vaxt lazım idi, gözləmə adam çox idi. Yığılıb bir dəstə düzəldib, necə şövbün orada sinə vurdular, necə məsli edildilər. O teyin də ortasında həmin Ağa Sərxan idi. Yəni ki, bu cür adamları seçib, bunlar bu cür halda terrorizm gidib evində öldürürlər, sonra şəklin çəkib, əlinə tapanca verirlər. İndi cəmaat çoxu tanımır da, uzaqdan bilmirlər nədir, nə döyür. Adama necə təsirli ki, mən bu adamla bir yerdə olmuşam, onu bu cür yaxından tanımışam. Bu necə imamlı, necə mərd, necə imam Hüseyin aşığı, pak bir insan idi. Yəni ki, vətən yolunda ölmə gedən bir oğlan idi, ucur bir insanı terrorizm gedib evində öldürürlər. Hələ bir utanmırlar, o qəzətə verib onu orada cəmaata nümayiş elətdirirlər. Mən bir şey də demək istəyirəm ki, biz baxmıyor ki, Sovet dövründə bölmüşük ateizm cəmiyyətində, ancaq bizim tərbiyə sistemimiz biraz başqa cür olur. Bu rəhmətli əmim Hacı Mövsümün atası uşaqlıqdan həmişə bizə deyərdi. Biz uşaqlığımızı bir yerdə keçib, Allah cəmi ölənlə rəhmət eləsin. Biz indi Rus məktəbində oxuyurduk deyə, bizə Rusiyan deyildi ki, tez çatsan deyə, Luci umilet stoya, çemşidin akademiya. Yəni, diz üstə yaşamaqdansa, ayaq dön, biz uşaqlıqdan, ağlım kəsəndən həmişə bu sözü bizə deyər, rəhmətli yəmin. Hələ o cürdə oldu, nəticəsi ki, gəldi Hacı Mövsüm, məsəl üçün, baxmayaq ki, bu atanın tək oğlu idi, məsəl üçün, yaxşı həkim idi, qutarmışdı, öz biliyi ilə gidib oxumuşdu. Yəni ki, belə oldu ki, bu yolu seçdi, çünki gördü ki, vətənə müdafiə lazım. Qarayla görüşdülər. Dünən Yosrağı gündə bizim qardaşımız Müsəlman Birliyi Hərəkatının üzvü olan Əhsən Nurzadə ilə də görüşüblər. Anamızın çıxışı həqiqətən bizi dəyişdi. Anamız burada hamımızı kəsdir. Mən fikirləşmirdim ki, yəni bu cür danışam, danışmalı sözümüz çox idi. Sadəcə dünənki şəhidlərin ziyarətinə gedəndə Allah razı olsun, Kərbəlaya səhvəyə gedib bizimlə bir yerdə getmişdik, gördülər. Dünənki şəhidlərin də ailələrini ziyarət elədik. O da bizim arxalarımızı tamam dəyişmişdi. Bugün anamız burada çıxış elədi. Həmişə qardaşımız bizlə görüşəndə danışardı, bizim yaxın dostumuz idi. Murad qardaş bizlə danışanda hər zaman deyərdi ki, mənim anam mənə doğulandan demişdi ki, şəhadət arzulayır. Oğlunu həqiqətən də yaşadı. Dedi, ana elə bil ki, oğlun İslam'a qurban verdi. Mən elə anaların qarşısında baş əyirəm. Və dünənki şəhid anaların qarşısında baş əyirəm. Elə başa düşürəm ki, bizim birliyimiz, şəhidlərimizi tez-tez çəkib göstərməyimiz, Salih xanımla təşəkkürümü bildirirəm ki, dünən gözəl bir dənə təqdimat keçirdi və bütün şəhid anaların yığılmışdı ora. Şəhid ailələrlə görüşdük. Allah onlardan razı olsun. Bu günləri hər kəs problemlərdən danışdı. Yəni, ən acınzalı vəziyyət isə həqiqətən Nardanında, həmçini o Eurovizində Gəncədə olmuşdu, amma tər-tər bunların hamısını üstələdi. Çünki orada olan faciələri, yəni 5000 səhifədən ibarət bir materialdır. Onun haldası 650-sini Rövşən oxuyandan sonra Rövşən bəy özünə gələ bilmədi bir neçə gün. Təsəvvür mümkün, mən onları hamısının bir-bir oxumuşam. Və mən hansı stresi yaşayırdımsa, mən dəfələrlə administrasiyada olanda göz yaşları içində dedim ki, axı, bu xalqa bunu eləmək olmaz. Yəni, bu qədər insanların şərəfi ilə, ləyaqəti ilə oynamaq mümkün deyil. Açılığın, açılpallığın onların qarşısında çıxış edin, dedim ki, bax, bunları eləyiblər. Yəni, bizim evladlarımızı, bugün mən o materialları əgər həqiqətən də hamısını əgər çıxarsam mətbuata, inanın ki, heç kəs oğlunu orduya göndərməz. Yəni, orada o dərəcədə məqamlar var ki, o məqamlardan sonra heç kim öz evladını oraya göndərməz. Ç
Çünki orada olunanlar, yazılanlar, dəhşətçisi budur ki, bunu düşmən eləməyib. Dəhşətçisi budur ki, bunu bizim məhz bizim ordunun hərbçiləri ediblər. Məsələ burasındadır. Böyük bir faciə yaşandı orada. İnsanların ölümləri. İnsanlar təsəvvürləyin ki, koma vəziyyətində qospitallara çatdırılırlar və gözləri bağlı şəkildə orada saxlanırlar. İnsan komadadır, axı o neyə bilərdi ki? Onların qoxusundan, bədənindən gələn qoxudan heç kəs onlara yaxın dura bilməmiş və onları ölməyin gözləyirlər. Və kimlərsə 22 gündən sonra onları oradan gözlərin açılıb başqa yerə köçürüblər və bu işgəncələr komadan sonra da davam etməyə başlayıb. Bugün bir məktub aldım. Məhbus yazıb, yaxın, yəqin ki, Arzu xanım bu günlərdə bunu mətbuatda canlandırar. Yəni, bunlar dözləsi bir şeylər deyil, ya da nə iləsə ifadə olunan bir şeylər deyil. Yəni, ən azından bu günləri ilk gündən başlayaraq bu günəcən bu oyunlar artıq açıq-aşkar ortadadır. 9 nəfərin ölümü, 100-dən artıq insanın işkəncə alması faktı hökmlərdə göstərilir. Bir var ki, mən deyəm, mən bunları demirəm, yəni bunlar faktı olur. Mənə rəsmi rəqəmlərim daha yüksəkdir. Yəni, ölüm sayı yüksəkdir. Yəni, işkəncə görənlər də yüksəkdir. Çünki mən o insanlarla ki, görüşmüşəm, onlar işkəncəyəri məruz qalıblar və onlar bildirirlər ki, bizim adında heç bir siyahı da yoxdur. Amma baxmayaraq ki, onlar bədənindəki bütün xəsarətlərini görmüşəm. Soyunu mənə göstəriblər, başlasından mənə də göstəriblər. Və bu dəhşət mən yaşamışam. Onları bilgi görmüşəm, onları mən təsəvvürlə bilməmişəm ki, bu insanlar buna necə dözüblər və bunu eləyənlər insandılamıyor. Və bunun müqabilində bu insanlara 5 il həbs cəzası veriblər. Bəzilərinə də 1 il 6 ay. Yəni bu artıq qərəzin bəli işkəncə verənlərə. Bu qərəzli məhkəmələrdən danışıram. İlk gündən bunların əhatəsində olan vəkilləri nəzarət edirəm. Bu vəkillər nə edirdilər? Gözlərinin qabağında o əsgərlərə, zabitlərə zülm edirdilər. Onlar isə susdular. Əslində bu susmalarına o cinayətin iştirakçısıdırlar onlar. Bu günləri hər halda mən o siyahını çıxarıb mətbuata yayımlayacağam. Onlar kimlər olub? Yəni, bircə-bircə hamısını bilsinlər, qoy işsinlər, mən onların hamısını siyasını çıxarıb verəcəm və şəkillərini qoyacam. Çünki onlar bunun birbaşa iştirakçılarıdırlar. Bizə çox dayaq durursunuz, bizim işlərimizi işıqlandırırsınız. Mənim oğlum Məzruh Mahir, il yarımdır, orada nə əzablar, banditildə nə əzablar, əziyyətlər, həyat yoldaşından təhdid ediblər, qol çəkdiriblər hər şeyə. Hara da gedirəm, deyirlər, oğlum qol çəkib. Həyat yoldaşıyla 32 yaşında cavan oğlanı təhdid eləməyə ora necə qol çəkməyə bilər? Ayın 7-si mənim, yanvarın 7-si mənim oğlumun məhkəməyə çıxarılır. Haqsız, ədalətsiz ssenari qurulub. Ssenarinin başında Zakir Qaralov durur. İcra eləyən Eldar Əhmədov, Orxan Hacıyev. Orxan Hacıyevi uzaqlaşdırıblar korrupsiyaya görə. İndi bu vəkilliyə keçir, vəkillik eləyib. Bu cəzalanmalı idi, bu tutulmalı idi. Bu vəkillik iqtidarındadır, vəkil olmaq istəyir. Ona görə mən haqq ədalət görməmişəm, bütün apellyasiyalarda, bütün məhkəmələrdə iştirak eləmişəm. Bizim dövlətdən bu məmurların haqqını, ədalətini görməmişəm. Mən çox tələb eləyirəm, xahiş eləyirəm, tələb eləyirəm bizim bu hakimlərdən, bizim bu məmurlardan, bu işdə əli olanlardan, hamısından işi ədalətlə, qanunla baxsınlar. Mənim uşağım 7 il Azərbaycandan çölə çıxmayıb. Mənim uşağıma qoyublar, gedir Samolenskidə təlim alıb, İranda təlim alıb. 6 dənə 120 nöqtə qoyublar. Kim ölüb? Mənim uşağım kim öldürüb? Yunist isə Yunist adam öldürməyib belə baxanda. Adam öldürmək. Dini radikal qrupun üzvü. Ondan sonra dövlət əmlakını müsadirə eləmək. Hansı dövlətin özü öz dövlətini dağıdır, müsadirə də eləyir. Hamısı da tutulanır, hamısı kasıbların uşaqları. Nardarana ayağını basmayan bir adama 15 il o hadisələrdə iştirakiyə görə 15 il cəza kəsiblər. Yəni, bu da ədalətsizliyin biri. Rövşəm, mən bir şey qeyd eləmək istəyirəm. Yəni, o əsrlər bacısı deyirsiniz, əlbəttə ki, bir əsrin bacısı yox, bütün əsrlərin. Bizim Nardaran hadisəsi ilə əlaqəli, deməli, bir neçə adamlar olublar ki, onlar ümumiyyətlə siyasi məhbus siyahlarında da yoxdurlar. Siyazən uşaqları, lazım olsa mən yəni sayların, telefon nömrələrini tapıb sizə ötürərəm. Siyazən məhbusları var ki, onlar artıq azaddırdadırlar.
3 il olaraq iş vermişlər o uşaqlar. Bu desəm bu əfran çıxılır ya martda çıxılır ya fevralda çıxılır. Çıxılan olanlar da. Yox, yəni onlar da siyasi məhbus siyasətində olmalı idilər, sadəcə nəzərdən qaçıblar. İndinin özündə belə Suvardan olan oğlan var. Elnur Aslanov 2 il həbs veriblər. Maddəsi silah saxlama, qanunsuz silah saxlamaqdır. İndinin özündə də hələ oradadır. Yanvarda onun vaxtı bitir, 2 ili bitir, o elə çıxacaq. Yəni bizim təsəvvürə gətirin ki, o dediyimiz adamlar nə qədər insanlar var ki, hətta biz onların miqdarını bilmirik. Ay, maştabın o 45 nəfər deyirik ki, müsəlman bir hərəkatın, onlar rəsmi üzvlərdir. Amma elə insanlar var ki, onlar ümumiyyətlə heç bir yerdə qeydiyyatda yoxdurlar. Şəxsən qardaşım, Nardaran kəndinə ayağını basmadan 4 il öz ömrünü çürüdür. Balasın ad günü idi aynı 25-i. Anam da getmişdi onlardan bir yerdə. Deyir, balaca 4 yaşında qızı atasının həbsindən sonra dünyaya gələn uşaqdır. Qucaqlayır atanı deyir, o qədər uşaq deyir, atanı deyir, öpür qucaqlayır, ata evimizə gəl, evimizə gəl. O uşağa başa salmaq mümkün deyil ki, ay bala, bu ata buradan güclən, yəni mənim qardaşım kimi nə qədər uşaqlar. Həmçinin bütün qardaşlarımızın övladları ilə bütün təsəvvürə gətirin, bala qədər şirin nemət yoxdur. Onlar öz balalarına həsrətlər. Və balalara həsrət necə? Təsəvvürə gətirin, bunlar hamısı uşaq olsalar da, hətta buluğ yaşına çatmayan, 18 yaş çatmayan az yaşlı uşaqlar hesab olunurlar da, uşaqların çoxsu cürbəcür yaş həddlərində var da bizim məhbusların övladları. Məsələn, Talib Bağırzadənin özünün 4 dənə oğlu var, 4-ü də hətta heç 10 yaşına çatmayan uşaqlardır. Təsəvvürə gətirin ki, bu insanlar həbsxanaya gəlirlər, istəyir Qobustan qapalı olsun, istəyir başqa həbsxanalara gəlsin. Bunlar ataları ilə münasibəti orada baxırlar ki, bunların ataları ilə, əgər bunların ataları doğrudan da əli qandallı teröristlər hesab olunurlarsa ki, onların ən ağır maddələri, fikir verin ki, 3 növ maddə var, xüsusi ağır, ağır və orta ağır. Bütün o maddələrin hamısı bu uşaqlara yüklənilib. 22 maddə Talib Bağırzadə gildəri, 13 maddə bizim uşaqlardadır. Nardaran hadisəsi də bilirsiniz ki, 4 yerə bölünmüşdür. Hətta yataqda olan Əbülfəz Bünyadova belə rəhm olunmadı, 15 il həbsxanası ona belə çəkmişlər. Bu insanlar, uşaqlar həbsxanaya gəlir, mən uşaq fikri ilə deyirəm ha, Kərbəla. Uşaqlar həbsxanaya gəlir, baxırlar, görürlər ki, məsələn, bunlarla necə davranırlar. Hörmətləri, izzətləri, pintisar xidməti orada olaraq elə bir şərait qurur ki, yəni hörmət cəhətindən deyirəm ha, demirəm, bunlara nəsə bir məsələcə azadlığı verirlər. Elə bir hörmət görürlər ki, bu uşaqlar öz balaca uşaq ağılları ilə, o həddi buluğa çatmayan, 18 yaşa çatmayan uşaq ağılları ilə baxırlar, görürlər ki, bunların atalarına rəftar, cinayətkara olan rəftar deyil. Çünki uşaqlar bilirsiniz ki, internet əsri uşaqlarıdır. Onlar hamısı bu şeyləri kinolarda baxırlar, hətta multifilmlərdə belə baxırlar, animasiyalarda belə baxırlar ki, onların atalarına qarşı rəftar, teröristə qarşı, cinayətkara qarşı deyil. Ona görə uşaqlar da həddindən öz o şeylərindən çıxırlar ki, ata, biz səni niyə bıraxmırlar? Axı, sənə burada belə hörmət edirlərsə, biz səni niyə görə bıraxmırlar? Bizim düşdüyümüz bu fəlakətdə ən böyük günahkar biz özümüzdür. Valla, çox olanda dərd də az olur, az olanda. Dəb çox olur. Allah gələn günlərimizi öz Allahlığın xatirinə xeyirli eləsin. Yaşadığımız ömrü Allah bəyənən kimi yaşaya bilək. Və inşallah vədə Allahındır. Biz yəni bunu danışmıram. Bir vəzifə də danışırıq. Yəni mənim vəzifəmdir. Bu yolda bacardığımı eləyirəm. Amma vədə Allahındır. Allah mömini qalib qərar verib. Zaman mənim məsələmdə deyil, heç kimin məsələsi deyil. Peyğəmbər əsələmə sual edəndə deyiblər, onu yəni sual verənlə, yəni onu arasında elə bir fərqi yoxdur. Yəni o Allahın ixtiyarındadır. Amma necə ki doğulduğumuz tarix bizdən asılı deyil. Və bu dünyanı tərk edəcəyimiz tarix də bizdən asılı deyil. O biz müəyyən. Amma bu iki tarix arasında nə cür yaşamaqda Allah səni faili muxtar edib. Allah öz Allahlığı xatirinə bu zaman ərzində bizim yaşayışımızı da, mübarizəmizi də, dünyadan getməyimizi də öz bəyəndiyi kimi iqdam eləsin inşallah. Bütün şəhidlərə Allahdan rəhmət diləyirik, həbsdə olanlara izzətli azadlıq arzu edirik.